Qoşulmama Hərəkatı Gənclər Təşkilatının təşkil etdiyi İqlim Fəaliyyəti Forumu Şamaxıda bugün də davam edib. Tədbirin 3-cü günündə 17 ölkədən təmsilçilərin təqdimatları olub. Dəyərmi masalarda iqlim dəyişikliyinin fəsadları təhlil olunub, bu problemlə mübarizə yollarına dair təkliflər irəli sürülüb. Gənclər iqlim dəyişikliyi ilə mübarizədə daha fəal rol oynamaq üçün konkret tədbirlər və həll yolları təklif ediblər. Müzakirələrin yekun olaraq sənəd qəbul edilib. On the mitigation part, adaptation and the climate. On the finance. Bu görüş gənc liderler üçün öz təkliflərini səsləndirməyə geniş imkan yaradır. Bizdə iqlim dəyişikliyinin yaratdığı problemlərin həllinə yönələn təkliflərimizi sistemləşdirərək xüsusi proqram hazırlayacağıq. Bu proqram COP29 çərçivəsində rəsmi olaraq səsləndiriləcək. Bizim gənc liderler kimi əsas tələbimiz atmosferə yayılan çirkli qazların qarşısının alınması, tullantıların emalı, eləcə də bu prosesdə yeni texnologiyaların istifadəsi ilə bağlıdır. Finally, we demand loss and damage. And for this meeting, I think. Görüş bir daha göstərdi ki, bütün ölkələr güclərini birləşdirməsə, qlobal problemlərin öhdəsindən gəlmək çətin olacaq. Bizim də istədiyimiz dünya üçün təhlükə yaradacaq məsələləri qabartmaq və onların qarşısını almaqdır. Bu görüşdə də müxtəlif texnologiyaların tətbiqinə dair müzakirələr apardıq.